Tovuz rayonunda bir nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Rayonun yuxarı Öysüzlü kəndində Nissan X-Trail Vaz 2106 ilə toqquşub. Hadisə nəticəsində Vazın sürücüsü Rövşən Məmmədov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralı Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Tovuz rayon Ağdam kənd sakini Məmmədov Rövşən İlhamoğlu müxtəlif dərəcəli bədən xəsarətləri ilə daxil olmuşdur. Müayinə zamanı məlum olmuşdur ki, xəstə döş qəfəsinin və sol diz nahiyəsinin qapalı travmalarını almışdır. Xəstə müayinədən əvvəl ilkin yardım göstərilmiş, müayinələr aparılmış və hal-hazırda xəstəmizin vəziyyəti stabil və kafidir. Həyat qorxusu yoxdur.